Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün ermeni təxribatı nəticəsində 3 hərbiçimiz şəhid olub. Bunlar Zalov Vidadi Nizami oğlu, Həsənov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğludur. Qafqaz İnfo şəhid olan hərbiçilərimizin fotolarını təqdim edir. Qeyd edək ki, şəhid olan hərbiçilərin üçü də gizir olub. Allah rəhmət eləsin.